Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Əmək pensiyaları haqqında qanuna dəyişiklik edilir. Qafqaz Info xəbər verir ki, dəyişiklik əmək pensiyalarının minimum məbləğinin artırılmasını nəzərdə tutur. Belə ki, hazırda 200 manat olan minimum əmək pensiyası 2022-ci ilin yanvarın 1-dən 20% artırılarak 240 manata çatdırılacaq. Qanun layihəsi sabah Milli Məclisin Əmək və Sosial Siyasət Komitəsinin iclasında müzakirəyə çıxarılacaq.